Tarixən hər bir xalq özünün xoşbəxt gələcəyə olan ümidlərini ilk növbədə gənc nəslə bağlar. Bu baxımdan sağlam düşüncəli və savadlı nəslin yetişdirilməsi hər bir ölkə üçün ən başlıca məsələlərdən biridir. Çünki ölkənin gələcək müqəddəratı indiki gənclərdən asılıdır. Nəsillər dəyişir, ölkələr inkişaf edir. Lakin ənənələr, milli dəyərlər yaşayır və ölkənin hər tərəfli uğurlu inkişafına hər bir insan öz töhfəsini verməlidir. Gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunması, onun mənsub olduğu xalqın rifahının, ölkənin çiçəklənməsinin rəhnidir. Azərbaycan gəncliyi isə milli mənəvi dəyərlərimizi, doğma ana dilimizi, ata-babalardan qalan gözəl adət-ənənələrimizi göz bəbəyi kimi qoruyub yaşadır. Gənclərimiz öz həyatını qurarkən belə ilk növbədə müstəqil Azərbaycanın bu günü və gələcəyi haqqında düşünür, əməli fəaliyyətdə yüksək vətəndaşlıq hissinə malik olduqlarını nümayiş etdirirlər. Hər bir xalqın tarixində onun borçlu olduğu şəxsiyyətlər vardır. Azərbaycan xalqı isə bu günü və sabahı üçün ulu öndərimiz Heydər Əliyevə borçludur. Ümummilli liderimiz həmişə xalqına arxalanır, onun gələcəyinə böyük ümidlər bəsləyirdi. Dəfələrlə qeyd etmişdi ki, Azərbaycanın gələcəyi gənclərin əlindədir. Həyatı boyu Respublika rəhbərliyinin bütün dövrlərində də ulu öndər sağlam düşüncəli gəncliyin bu dövlətə sahib dura biləcək bir nəslin yetişməsinə xüsusi əhəmiyyət verirdi. Tarixdə böyük şəxsiyyətlərin əksəriyyəti gəncliyə xitab etmişdir. İkinci forumda gənclərə müraciət edən ümummilli liderimiz demişdir, biz müstəqil Azərbaycanın taleyini gələcəkdə sizə tapşıracaq. Ona görə də Azərbaycanı, Azərbaycan dövlətini yaşatmaq, inkişaf etmək üçün hər şeyə hazır olun. Hər bir xalqın, hər bir millətin, hər bir ölkənin gəncləri onun həm bugünüdür, həm də sabahıdır. Sabaha ümididir. Ulu öndər Heydər Əliyevin bu fikri indi də aktual səslənir və gəncləri Azərbaycanın sabahı naminə səfərbər edir. Hal-hazırda müstəqil Azərbaycanın inkişafı naminə görüləcək bu əzəmətli işlərin əsas ağırlığı və məsuliyyəti bugünkü gənclərin üzərinə düşür. Bugün Azərbaycan gəncliyi ölkəmizin sabahını yalnız Prezident İlham Əliyevlə bağlayır. Öz həyat və yaradıcılığını xalqına, vətəninə və dövlətinə həsr etməyə hazır olduğunu əməli fəaliyyəti ilə sübut etməyə çalışır. Siz, əziz gənclər, müstəqil Azərbaycan Respublikasının nə qədər çətinliklə başa gəldiyini dərk edərək, müstəqil Azərbaycan Respublikasının gələcəyini qoruyub saxlayacaqsınız. Mən buna